Tom Fertli Tom. Sen sen, mənim işimi yüzümə baxayım. Mənim işimi yüzümə bax. Mən şoförü yetirirəm alışverişə. Buna bax, düş sənə, nə gözləsən? Nə gözləsən, düş sənə? Mən qapını açacağım, mən durmasam. Ay, donan, buna bax, ay ki. Buna bax, mən sənə öz yanından nefşətmişəm, ha? Qardaşım, bir də mənə başlasa, sənə öz yanından nefşətmişəm mən. Ha? Mən müdürəm, sən şoför. Necə olur, müdür gəlir, şoförü gətirir bazara, düşür hələ qapısını da açır. Bu nə tər olur bir? Mən sənə üçün yezdə müəllim izadıyam. Ha, bəlkə sənə sağa sola dönməyi öyrədim. Bildim də müdür, bir dəfə dedim bildim də. İndi mənim yoxdur da, problem yoxdur, bir şey niyə gedib? Nə olar indi, nə olar ki? Ha, sən problem bir şey niyə gedib? Nə şey edib, gedməyək də. Normal sürəkdir, nə maşında, qardaşım da, olmur da burada. Siz də düşün, nə atırmışsınız, düşün, nə görürsün? Düşün, bazı düşün. Siz ne yapıyorsunuz? Düşün, ne yapıyorsunuz? Gidin ağırlısın, şu ağırlısın, ağırlısın, tez evin de. Gel düşün ha. Kalkın. Ne yapayım? Buyurun müdür. Sen ne şey yapıyorsun? Şey, sen de şu ağırlısın ha? Ben sürücüyüm de, burada olmalıyım da. Buyurun. Gelin. Görün, ay gelin. Gör səni qaynana hara gətirib, Feminaya. Hər qaynana da gəlinin yanına salıb, Feminaya gətirmir. Dəbəsiz də. Çox sağ olayım, Mənzurə xala, çox sağ ol. Mənzurə xala, Mənzurə xala. Bir dəfə dilindən çıxmayım, mama, mama. Ay, məmə, bəs siz də? Evdəki söhbətləri gəlin burada dükkanın qabağında, niyə yürürsünüz? Bəs siz də? Məmə, məmə, məmə. Arvazma Gülşatın məmə. Yaxşı gün, nəsən? Məmə. Sən nə yürürsən, qardaşım? Gedin maşın yanında qal. Mən şoförəm də, yalnız olmadım, nə deməkdir? Şoförsən, mən sən yatmayacağım buraya. Yaxşı da antiqadır. Ha, qoyan bir dənə yuxarı. Bu arvadlar bilirsiniz, adamı başı xarab eliblər. Deyir, birinci bizim sınav. Bir dənə onlara bir şey alım, ondan sonra gəlib özümüzü baxacağım. Ay müdür. Bəli. Ha, görürsən ki, Femirada nə qəşən kutqalar var da. Burada kişilər üçün qəşən palto var, dublonka var, kutqa var. Ola bir mənim üçün alasan. Qardaşım, bir də səbirci ol da. Qoy anam üçün, arvadım üçün alım, sonra sən üçün. İnciməyə qardaşım, sən arvadan betərsən. Əməli başı arvadağa zor yetmirsən. Yo, yo, o hamı deyir mənə. Məndə var o. İndi müdür onda elə çıxır ki, mən sənin anamdan arvadına sonra gəlirəm də, hə? Ha, qardaş, bir dəqiqə deyən, ağzıma elə danışırsan, insan demək istəyirsən ki, birinci sən, sonra anam, sonra arvadın. Hə, nə olar ki, müdür? Elə şeylər var ki, anam bilmir, arvadın bilmir sənin haqqında, amma mən bilirəm. Yaxşı, yaxşı, qardaşım, yaxşı, nə danışsan sən? Ya, seçim danışsan. Yaxşı, gel, gel, nə ürəyinsiz seçkilə mağalacam. Sağ olun, çox sağ olun. Yan baxım. Sağ olun, belə şoför olur, qardaşım, işə düşmüşük. Baxın da baxın, hansı xoşusa gəlir. Baxam. Xoş gəlmişlər. Məmə, sən də bax. Sən də bax. Sağ olun, çox xoş gəlmişlər. Necəsiz, qardaş, keyfiniz əhvalınız? Yaxşısınız? Buyurun. Getmişəm məməmi, bir də həyat yoldaşımı. İstəyirəm olarız, bir də qəşən şubə alım. Həyat yoldaşınız üçün, yoxsa ananız üçün? Belə hər ikisi üçün də. İndi baxaq da görək, indi hansı üçün birinizin nə var? Göstər də, qardaşım. Bax, məlim, bax, gördünüz, bax, bu Feminanı görürsünüz də. Yəni, burada hər bir büdcə uyğun şuba var. Yəni, nə cür şuba istəsəniz, biz sizin üçün təşkil edə bilərik. Əla, əladır. Məsəl üçün, bizdə şuba var ki, üzr istəyirəm, arvadın dırdırını kəsən. Dırdırı kəsən? Bəli, bəli. Aldın, arvadın sürbətə səsi çıxmır. Bir də bir aydan sonra, bir ay fasilə. Sən, bax, bir dəqiqə mən o yarayacaq. Qohumlar arasında los alan şubalar var. Qardaşım, sən belə sülhə gedir, qardaşım. Şubanı görürsünüz. Bax, bu yeni sezon şubadır. Yolka şuba deyilir. Yolka şuba. Bəli, bəli, bax. Buyurun, xanım, baxın, bax. Xanımız çox güzəldir. Bax, bunu görürsünüz, qollar açılır. Amma sözün, bax, qolu qısa, əgər istəyirsə, qolunu sağa görsənir, məsəl üçün görsə də bilər. Əlidir, əlidir. Bu həm də kapşonkalı bir şubadır. Əlidir. Çox gözəl yaraşacaq xanımız üçün.
Narahat olmayın yine. Bakın, ya indi bunu anam götürer, ya sen götürersen. Hansı madalyu rejizit, her özü bir tanesini götüreceğim daha. Buyurun efendim, siz onu böyle bir şey de, siz kesin eleşin, size çay getirsinler. Çok sağ olun. Feminen şokolatlar var hususu, onunla bir çay için, ben size şubalar getiririm, sesin. Otur, otur, bir dakika, şimdi çay çay. Siz kalın, şey. Bura bak oğlum, narahat olmayın, al yine arabanın için. Al, Mehmet Cahat düzdürüm, al arabanın için. Ben pakıl kaynılardanım, kıskanç kaynılardanım. Allah eləməsin. Gəlin giysin, mən otursam yanım, mən də keçirim, şubana elimi acıq vereyim. Yaxşı da, yaxşı, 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 başa düşdüm da. Başa düşdüm, mənim anam bir dənədir da, yaxşı, oldu. Elə, sən necə məsləhət bilsən, elə də eləyər. Onda mən qoy, arvad üçün alım, sən hələlik gözlə, yaxşı. Sağ ol oğul, belə kallı oğul. Deməli, 50 dəfə sənə gündə məsləhət verirəm, qulaq asmırsan. Niyə yaxşı arvad var, şub almaq lazım onda, məsləhəti qulaq asan, nə oldun, hə? Yaxşı, bana böməyi almırsan ki. Özüm məsləhət belə gördün də, sən qarabə adamsan, gəl belə deyirsən, gəl belə deyirsən, məmə. Yaxşı da, incimə də, hə? Kesin, ələşin, mən sizin son yaxşıcam. Al arvad var, lazım dör mənə. Arvadın üçün al yine şubanı, giyini birini çıxartsın. Müməyə lazım dör. Nə oldu be? Mənzurə xala siz də seçin də. Lazım dör mənə. Mənzurə xala giyin şuba seçkinə. Mənzurə xalanın giyinim şuba gedəsi yeri var. Anan gilə gedərsən, bəxtə ver giyinim şubanı. Mənzurə xala şuba seç. Hala gedəcəm, hala var hala gedim. Şubanı giyinim, özümü göstərim. Məmə, məmə. Yaxşı da, da olmadı ki bu. Sən tuta beləmin sən, orada başqa söhb edirsin, burada başqa söhb edirsən. Qudar da. Sənin üçün də alacaq, onun üçün də alacaq, oxtarın da dayı. Kəsim. Ay, tonan sizin ha. Tonan sən. Gələ bir dəhəm feminan şikolatı nə yesəm əzəm, məmə. Sən məmə əzəm. Ver də, ver, qoyum dilimin altına. Yəni. Şəkərim o gör, qalxıraya öldürəm. Yaxşı da, aladır. Yəni, onu deyim ki, xanım, bu şuba 2022-nin kolleksiyasıdır. Sadəcə olaraq, məsələn, alıcıların biz istəklərini nəzərə aldıq. 2023 yeni versiyasından bu şubanı biz gətizdirdik. Görürsün, necə kapşon kalı çox gözəldir. Gözəl, 2020 sənə gəlməyib. Mənim arvadım 2023 modelini geyinəcək. Bəli, bax, bir şey deyim, məsəl üçün, bu şubanı siz geyinin, gedin hansısa bir toya, o toyda 10 dənə arvad acıq edib getməsə, mən bu işi bilmirəm. Bu qardaş elə qan-qan deyirik, qan-qan deyirsən. Həlidir. Bəli, yəni onu da deyim ki, yəni gördüyünüz şuba var ha, bu şubanı siz həyat yoldaşınıza aldısa, bir il onun çənəsi yumulacaq. Sən zəndə orada nəyəm? Bəli, belə bir şubadır. Abi, bunun əndiqeynədən ha. Bəli, bu şuba mesajları silən şubadır. Nə danışsa? Bəli, məlum. Yəni, mesaj da tutulub, yəni bu şubanı yada salsanız, yoldaşınız deyər ki, ola bələ kimsə səhvəni göndərir. Məma, Marsa, sən eləsin seçkinən ki, ha, 2 illik nəzər bağladı söhbəti, nə telefonuma baxsın, nə bilim, evdə söhbə salsın, ağzı yumulsun. Yox, mən əsr o şubadır, əsr o şubadır, bəlim. Baxın, necədir? Çox qəşəkdir, çox. Çox qəşəkdir. Xanım, mən sizə bəyənəcəyiniz bir şubada var, onu da gətirin, bir dənə baxın. Məlum, o şubanın da adı gecə 3-dür. Nədir? Gecə saat 3-də də gəlsəz, əlimizdə o şubanı gəlsəz. Arvad deyək ki, yəni, nə yaxşı tez gəlmişsin? 10 gəsir yine, 10 gəsir. Müdür! Ay müdür! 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 Bizim daha zaman atar burada, yaxşı da, yavaş yavaş, nə olub? Ben biləm, sizin bir dəqiqə başımız qarışıb da bir-birinizə. Prosa bir dənə sual vermək istəyir. Bu necə şubadır sən canım, necə gələşir mənə? Nənə bax. Hə, gəl. Evdəkiləri seçmişsəm, arvada seçmişsəm. Hə, arvadın totuşmotuşdu, yaraşacaq ona. Yaraşacaq ona, müdürdürsün, həmi əsas müdürdürsün. Bir dəqiqə, yana, eyvidir, qardaş, burada cəmat var, ayıbdir axı. Arvadın üçün seçdiyin şubanı sən özün niyə geyinib baxırsan? Qardaş, gedir ki, arvadın yət bura, arvadın geyinsin, baxsın, bəyənsin, sonra aldala da. Yox, fərqi nədir, arvadın gedir, oradan bura gətir, o yol, marşrutda düş metroya, metrodan min taksiya, uzun yolda axı, elə olmur. Elə bax, bizim var, arvadla razmerləmiz eynidir. Qarın, tozun arvad, sifət arvad, bir dənə bıx problemi var, məndə var, onda yoxdur. Fərqi nədir sənsin? İşte məni, qardaşım, elə sən o balıcı bir dənə bıxın var, elə onu da 40 arvadla təmiz oxuyun bir-birinizdən. Hayır, mən kablo giyinəmirəm axı. Hayır, yekə adam sən, çar qoy yerdən, qardaşım, çar qoy yerdən. Onda giyin, başqasını giyinəyim, bir dənə başqasını giyinəyim. Sənsin fərqi nədir, özümü aldım, arvad aldım, bəyəxdim özüm birini al, gedim bir də baxım da, məmə, məmə Beğendim bunu ya, kaşaydı. Bu nedir?
Bu da benim yeni koleksiyadı. 2023 koleksiyası. Grafit renk. Bu da enteradı ama eynindeki kutu kim oturup? Kutu kim oturup? Sana diyordum ki bunu götürey. Bunu götürey. Sen bu incemizden öyle bir tezden evlenmek istedin mi? İstedim tezden. Sana elçi gönderim buralara. Ben böyle bir şey diyeyim. Yani hanım bak, siz bu şubanı alın. İnanın ki baldızınızın ayağını evinizden kesersiniz. Doğrudan. Bəli, bəli. Yani baldız bu şubanı sizde görüp havalanmamak için çetin size gelsin. Onda ile baldızım el gedebdin ayağını keseceksin. Hele bunu istedim. Kapşonkasına bakın. Görün nece güzel. Bakın. Yaxşıdır, haladır. Sen de hansından istiyorsan beğenmişsin, ben sen onu götüreceğim daha. Yani hanım, burada ana şubaları var. Yani o şubalardan verim giyinin, toy meclise gelince bütün gözler sizde olur. Nenki gelince, nenki sizde. Lazım dur ayoğlu. Lazım dur. Koy oğlum seçsin arvadına. Esas arvadıdır. Koş şubanı giysin, özünü göze soksun. Anam meme şuba giymese de olar. Ne olacak? Ebi yok. Giyiner o köylerler. O baksaca ben de arıklayarım. Giyinerim o köylerlerini. Mümeyi lazım diyor. Ben de köfra dursun. Dedin köylerlerin ne şeyini sana ya? Bu kadar çok şuba var burada. Ben birini götürürüm daha. Siz böyle bir şey deyin. Mənim çok özür dilerim. Demeli bizde ilin sonuna da 6 bazar gelip Femina'dan şub alsaz, dəri görürse hediye verir. Mamam, düşeş ağayı mənim. Gidin. Düşeş ağayı. Ürün istediğin dəri görürsen birini beyan. Götür de, ağırlarlarsın sana. Ay yok, ben ne olacağım gödeyeceğim. Olar, olar, olar. Buyur ki. Et ol, kondaki dığırana, dığırana. Gel mama. Buyurun hanım, buyurun. Buyurun hanım, bu sizin şubanız. Mübarekdir. Bu sizin dəri görəksəniz. Hansı ki ilin sonuna da 6 bazar. Yani siz şuba alsanız, bak dəri görəksə hədiyə. Bu da yəni ki hədiyədə məmənin, məmən. Buyur ki nən. Daha bir Feminadan daha bir hədiyə. Bu da kaşlıqdır. İndi mən bilmirəm onu. Məməyə verir, onu da məməyə. Məməyə verərik. Bunu da verim sənə. Bu olur, biz narazı sənin. Nədən narazı sənə? Xoş vermədik. Ayo, nüşna razı oluram. Şuba da almışsan arvadıva. Arvadıva şuba, üstündeki hediye mamana, mümənlə. Yaxşı ne olar? Yaxşı da, sen demiştim ki yüreğin istir götür. Siz de garip adamsınız. Da üstünde hediye verir, da hediyeni götürmeyeyim. Şatlıqlarla giyinəsən, Mənzura xala. Giyincəm şatlıqlarla inşallah. Yaxşı, sənin acıqla. Düşün yavaş yavaş, mən hesab verim gəlirəm. Mən də başa düşəmirəm. Gəl belə danışır, gəl belə danışır. Bizim hesabın ağrıydı, kardeşim. Tamam, hesab sizdə ki budur. Gəl bununla bunu bağlayalım. Burada yenidirim. Siz belə maya qiymətlərinə bizdən aldınız. Necə belə bir şeydir? Bunu siz necə də bizdən alırsınız da, düzdür. Biz bu şeylərə görə sizə bir güzəşdirməyik. Bir də həm də dizdirisi yenə gələcək. Onları da biz nəzərə alıb, ümumi bir indirim edirik. Bu qiymətə razılaşaq. Mən, qardaş, mən sən bir dənək sözləyim, buna bağlıyorum. Mən özüm də, yəni Rusiyada yaşayan adamam, mən də elə biznesə məşğulum. Elə bir ki, birbirimizi başa düşək, bunu... Bundan həll edəyək. Mənim, onu da belə. Nə səndən olsun, nə məndən olsun. Bu. Laf elə səndən olsun. Allah xeyir olsun. Xeyir olsun, bunu buyurun. Müdür. Ay müdür. Bəqlan, oradan şuba seçə-seçə sizə baxıram. Ha, adam, ay müdür, belə. Deyəcəm xatirə deyəcək. Qardaşın yanında deyəsən, gəl, mən yəni danlayırsan. Adam, qulağı otur. Adam, arvadla. Mama ilə bir yerdə şub almağa gələr. Elə şey olar. Buna bax, qardaş. Buna bax, mənim sürücümdür. Mənə ağılır gedir. Nə olsun, sürücü olan deyil? Mənə bax, sən mən şuba seçməyə gedəndə anonla qardaşı uyutub getsən? Yox, mən ayrı-ayrı gətirirəm onları. Anamla bir dəfə gəlirəm, arvadla ayrı gəlirəm. Onda da evdə olam hürmətdir. Buna bax, bayaq mənə sən dedin şubala. Bana arvad üçün bir dənə qəşək şuba aldım. Altı bazar olduğu üçün də üstündə bir dənə qəşək dəri gödəkçə verdilər mənə. Görünən qəşəkdir. Əla, əla qardaş. Arvadın şubasını özün giyindin, bəyəndin də? Özüm giyindim, hə, bəyəndim, hə. Qəşəkdir. İnin kimi arvada az adımı tanımıram da. Hələ buna bax. Şoförüm də, amma neyini də qalıb buram da. Nəsə, nəsə də yeri, yaxşı, yeri. Pulum verdi, onu pulum verdi, hə. Gələ, mən. Onun üçün də gəl üstünə. Bunun üçün də gəlirəm da. Qardaşın da şubasını hesablayırsa. Sən ona baxsaydın. Ələşim, sən nəsə, sincat açarsan orada? Mən özü istəyirəm, Feminiyə işə düzəlməmişdən əvvəl özüm sincat açaran olmuşam. Bildim. Müdür, gedək ya, müdür.
Şöyle git bu da pulunu ver. Öfürem. Müdür, tez gel. Aha, ben pulumu niye vermişsem? Hani bir sen nakla salmışsın? Bütün immunitetim düşüp asaptan hirsten. İmmunitetin düşür. Belk glukoza. İç immunitetin yükselsin. Abi tek immunitetim dörü. Hekim dedi ki sende vitamin C çatmır. Belk glukoza. İç vitamin C. Yaşı, ben pulumu ne mahversen? 29'u. 29'u? Ha. Şey, danışıyorum. Öptüm. Yani ben bundan sonra şu anda hansı ayın 29'u? Selamünaleyküm kardeş, selamünaleyküm, hoş gördük. Kesin bakın siz şubalara, ben de geldim indi. Ben hele bir şey anamla bir deki hayat yoldaşımla gelmişim şu barmağa. Neylemi olar, ne mesaj görsen. Dekabrın aklına kimi, altı pazar, Femina'dan bir tane şuba alsa, üstünde dergi görese hediye alırsınız. Buyurun bu Femina'dan şubanız, dergi görese hediyeniz. Ay, bu da alava biz. Hediyeniz. Ben öyle bir ki bir tane gülleyle iki tane doğuşan vurdum. Ama benim bu doğuşan söhbeti 2022'nin ahırına şimdi. Salam aleyküm, salam aleyküm. Salam. Yine siz. Neyse siz. Şefiz de varlığınız. Koyun işimizi görək də. Ya, narahatım. Yenə otelə görə gəlmişsiniz sizə. Kesən səfər mənim başıma çox oyun açdı. Yox, yox, yox. Bu da var, otel, motel söhbəti yoxdur. Açığı... Yox, mən sizə inanmıram. Yox, bak, qardaşım. Mən bu dəqiqə, mənim 500-dən çox hindişqan var. Ha, bu hindişqanı qutar da, bu hindişqayı. Yox, yəni deyirəm ki, mən onun hamısını satarım, araram. Mənim əlim boş qalacaq. Onun üçün də oteli əl-əli saxlayaq. Otel deyil məlum. İndi nə görmüşsün? Qardaş oğlu nəsə bir maraqlı bir ev görüb. Sizdə o səhifədə evim əmlak. Orada mən bir dənə ev gördüm də. İstəyirdim ondan maraqlanmaq, onu necə edə bilər evi? Birinci evə baxmamış, onun qiymətinə baxmışsınızmı? Yəni maraqlanmışsınızmı bu qiymətə? Ay, ay, lazım. Cəhəli satır çatmış. Ay, qardaş, lazım olacaq. Mənim qardaşım olur. Mən o indi işqanı 400 dənəsini satacaq. Satacam aracı. Bir şey olmuşum da hər dəfə də evin. Sizdən gözüm su içməyib. Yox, yox, mənim. Sən səhərdə başımı oynaşdınız. Yox, yox, yox. Qoyun işimizi işlətdik. Yox, mənim, indi o bir hadisə idi. Bəli, bəli. Hə, indi bir qələt də oldu da. Daş, elə bir şey oldu. Öz adından danış, hə. Bu qədər dərinə etmə. Gəlin belləyəndə, dalaşmayın da, məni də yormayın. Özünüzdə vaxtınız getməsi. Mən onu gedək baxam. Siz bilirsiniz bir harada yerləşir. Gördüyünüzü istəyirsiniz. Yox, xalqlardaydı səbəbimizə. Xalqlarda 7 sotun içərisində. Aha, bax, həmin o, böyük bir ev. 7 otaq, hovuz. Mən onda bir dənə baxaq, baxaq. Onlar gedək baxaq. Gəlin məni yormayın da. Əgər almırsınızsa. Yox, alacaq da mənim də söz danışdıq. Qardaş, gedək baxaq. Ancaq hindişka məsələsi deyil. Yox, yox, bax bu olmaz. Sən, qardaş, hindişkaya biraz elə-belə baxırsan. Amma sənə deyim, qoy yerə qar dəysin. Mən o hindişkaya belə-belə qozlar, yapon qozu yedizdirirəm. Yerə qar dəyən kimi görür hindişkanın qiyməti necə olacaq. Gedək baxaq mənim onda. Gedək baxaq. Bir dənə bir şey deyim. Bu elə bir ki, biz ev alsaq. Siz düz-düz qoşdunuz, biz aldıq. Oradan biz sizə faiz verməliyik, nəsə? Yaxşı yadıma salınız. Əlbəttə bir faiz verməlisiniz. Bir faiz, gördünüz, hə, şu. Gedək, gedək. Gedək, baxalım. Bu dəfə də mənə alatsanız. Gedək. Gör, gör, gör. Gördünüz, gör, nədir? Dedik ki, yaxşı yadına. Gördün, hə. Yaxşı yadına salınız. Gedək, gedək, gedək. Yadından çıxmışsın, hə? Niyə yadına salınız? Ayır, ayır, niyə yadına saldın, ha? Niyə yadına saldın? Verməliyim, nə verməliyim, niyə verməliyim, niyə verməliyim, daha niyə? Qardaş, siz yenə dalaşsınız. Yox, Gəlin gedəndə, mən işimlə gücümlə eləməyin də. Yox, qardaş, başqa söhbətdir. Bu qardaş oğlu, həmişə demişəm ki, evdən çıxanda hindüşkaları bırax çıx. Hindüşkaları bıraxmayıb, o da ağzından öləcəklər orada. Gedək də görək nə olur, gedək. Demişəm, min dəfə, hindən bırax, səhər durdum, hindən bırax. Buyurun. Bax, sizə bəhs etdiyim ev, bax, budur. Gördüyünüz gözəl. Şeyləmə, çox şeyləmə, amma... Ha. 7 otaq, 450 kvadrat, rayonda nə qədər qohumlarınız var, hamısını rahat gətirə bilərsiniz.
Rayanlar qovunlarınızla. Ya lazım deyil, lazım deyil. Allah xəbər. Bizim deyim, yani onlar da evlərinizi satsınlar, gəlsin bir yerdə qalaq da. Elə pullar da toparlayaq da. Əmin onu deyirəm mən, əmin. Onlara başqa bir dən yerdən alaq. Allah. Dur düzəldər. Güzel gördüğünüz gibi. Basen ya ben. Siz basenin güzelliğini görürsünüz mü? Ben. Siz böyle bir basende çimmisiniz? Ben açıkıydı. Yok. Şimdi bu şimdi biraz zavandı. Bilmiyorum. Gelir. Deniz Azad'a gelir. Gelir herhalde çayzat var bir kentte. Gelir çimir orada. Ha. Çimende çimir ama belası olmuyor. Bela yok. Kentte çayda ha bela yok. Hava yakışı olsaydı yok. Ağır yani. Olardı. Zaman adam sen. Sen gir bir. Gir bir çim bak. Bak sakal eləmiyor. Zarifat eləmiyor. Abi cavan adam, qoy yersin çimsin. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Salam əleyküm. Necəsiz, necəsiz? Aynur. Necəsiz Aynur müəllim, necəsiz? Evin sahibi. Evin sahibiyəm, hə, özümü təqdim eləyim. Çərəz müəllim. Oo, Çərəz müəllim, mən Çərəz deyənəm, mən deyənəm. Gəl siz yeyimi. Zarafa açıldı, Aynur. Mən çox özürəm, adınız Çərəz müəllim, bildiyimiz fındıq qoz da. İndi o axırdalamayaq da, öyle bir ki, oradan içinde fındık da var, qoz da var, ləpə də var. Yani, İmumi, imumi. Çərəz gelir, bəli. Nə ilə bağlı qardaşlar gəlir? Çərəz müəllim, bu evlə maraqlanırlar, bunlar ciddi alıcıdırlar. Aha, ciddi. Ciddi alıcıdırlar. Mən vidindən, fasondan, əmimizin elə ciddi adam oxşuyur. Bəli, Çərəz müəllim. Yığıb gəliblər, bu evə. Mən, yəni, biraz pulumuz var, açıq deyim. Əmin də hündüşkası var. Bəli, bəli. Mən özüm bu kişinin bağ əmsiyəm. Özüm də böyük təsərrüfatım var, sonra nə firmam var. Mən hindüşka işi ilə məşğulam. Hindüşka işi ilə məşğulam. Deyirəm, bu hindüşkanı satıb bir əmlakə yatızdırmaq istəyirik də bu qardaş oğlu ilə. Bax, mənim üçün heç bir fərqi yoxdur. Siz nə iş görürsünüz? Əsas olur ki, alıcısınız, real alıcısınız. Mən özümü də demək olar ki, sizin sahə ilə uyğundur mənim sahəm. Mən demək olar ki, burada çox qalmıram. Elə qışda gedirəm üstü ölkələrə. Hərdən, ora görürəm bir balaca soyudu, gəlib iki gün burada qalıram, gedirəm. Yəni evdə demək olar ki, yaşayış olur. Bu qaranqış kimi də, elə bir ki, gedirsiniz gəlir. Nə kimi? Yəni deyil ki, quş kimi? Yox. Yəni quş kimi uçursunuz, quş kimi gəlirsiniz, yəni tez gedir, gələnsiniz, tez. Bəli. Çərəz müəllim, gəlin mövzudan qırağa çıxmaq. Keçən bir tanış eləyəyin. Problem yoxdur. Bax, mən özüm də sizin sənətlə demək olar yaxınam, özüm iş adamıyam. Bu balaca uşaq çiməndə. O ləyəndə oturub çiməndə yanına balaca-balaca ördəklər atırlar. Bəli. Sarı ördək. O ördəyi mən gətirirəm Bakıya. Bu. Bəli, keçən ay iki tır bu dəqiqə qapıda o ördəkdən varım. Sarı ördəklə tikmisiniz bu evi? Sarı ördəklə məşğulam, bu evi tikmişəm. Bu evdən 5 dənə varımdır. Sarı ördəklə? Sarı ördəklə. Ha. Görürüm gözlüdür, gör ama nelere qadırır. İki tır çöldür, sən bir tırını verir misin sen indi bir dəqiq onu? Ya mən hələ... Çiməndə atırım onu ləyənin içinə, göşək. Evlə, bəli, keçək, buyurun, necə istəyirsiniz? İçərə baxsınız, çölə baxsınız. Yox, siz... Çölə baxdıq, istəyirsiniz. Buyurun, xoş gəlmişsiniz. Deyirsiniz, o pul var da, əməl başlıq. Xoş gəlmişsiniz. Qabil müəllim, bu neçə dənə yataq otağı var içərdə? Hal-hazırda 4 yataq otağı var. Buyurun, bir dənə gəl. Buyurun. Gəl istəyirsən, biz belə eləyək de. Deyək ki, biz arvatsız iş görə bilmirik. Arvat da bir söz deməliyiz, yəni gedək məsləhətləşək, görək arvatlar nə deyirlər, ondan sonra sizə xəbər eləyərik. Heç səni kesməyək, belə çıxaq, makleri azdıraq, sonra gələk özündən nömrəni götürək, özündən... Niyə 1% verməliyə ona? Niyə bax 1% mən verməliyəm? O da əziyyət təşkilir, nəcə makleri? Mən necə səbləşdir, oturdum maşınla, bizdən gəldi burada, 10 maraton cibinə qoyacaq, bezin pulu qutardı, getdi. O da olur da. Söz demək pulu. Yaxşı da deyərəm. Mən deyən elə qutardı, getdi da. Yaxşı da deyərəm. Bu deyərəm, o şərəfsizliydi də, biraz şərəfsizliydi. Bura bax, dərdinə getmə. Yox, biraz da. Şey, müəllim, olar bir dəqiqə. Çərəz müəllim, bir dəqiqə zəhmət. Bəli, buyurun. Gəlin dənə zəhmət olmasa, biz belə eləyək də, müəllim, biz açığı arvatsız iş görə bilmirik. Evlənməlisiniz indi. Yox, mən evliyəm, əkçim, nə buydu? Biz arvatsız iş görəm, hə? Mən gedim, bir arvatla məsləhətləşim, ona deyim, bax, nə qədər neçə otaqdır, nə qədər neçə sotdur, hamısını məsləhətləşim, sabahları görüşək. Heç problem. Onlar
Siz ev olan oxşamırsınız. Yok yok yok. Mən sənə dəqiq söz deyirəm. Həm də sizlə danışmışıq. Sizlə də şey deyək. Başqa söhbət olmaz. Yox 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 yox. Amma əgər biz sizi belə də başqa variantla şey biz gəlib bu evi alırıqsa şərəfsizik yəni belə. Çox da şey eləmə belə o sözlərə getmə. Mənim üçün heç bir fərqi yox. Şübhələnirəm. Ha yox, ay gəl çıx gedə yavaş yavaş. Bir sual verim mən nə maraqlıdır. Məsələn siz bu evi məsləhətləşəcəksiniz, gələcəyik də problem. Balaca ördəklərlə. Sizlə məsləhətləşək. Mən nə düşünürəm? Bəli, bilirəm biz yoxsa. Marketlərdə olur belə uzun xorusun belə. Bəli, bəli. Belə basırsan, evidir. Bəli. Onlarla vursan, belə bir villa tikəbilərəm. Olar, olar. Mən sizdə o əsas olsun ki, işə meyil olsun, maraq olsun. Oldu, öpürəm, öpürəm. Gözləyirəm, mən heç fərq yoxdur. Hələlik. Əmi, düzgün hərəkət eləmədi yəni. Hə, kəs də göyüm də düzgün hərəkət eləmədi. Tamam. Lap belə yaxşı hərəkət elədi. Mən nəyəmə lazım ona havaydan pul verim. Axırda... Yala, şübhələndi deyirəm, əmi. Axırda 10 manat ona bezin pulu verəcəm, qutardı yəni. Bax verəm. Önlə 48 kimi qop vurdu bizə nəyə. Yaxşı hərəkət də öldü, yəni deyirəm. Yəni, sən mənim əmrəcəm, amma yəni, kişilikdən də öldü. Bax, orada pul verəm. Siz elə bildim, uğurlar üzr istəyirəm. Ha. Elə bildim, uğurlar. Belə gəlib gedən olur. Bəyən, qorxutmayın, ne bizi qalacaqlar? Yox, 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 sizə aidiyyəti yoxdur. Ha. Elə bildim, uğurlar. Bəlim. Qoyacaqdım. Siz istəyirik, sizi yenə narahat edir. Biz elə arvadla yolüstü telefondan danışdıq. Mənim üçün heç fərqi yoxdur. Hər şey qaydasındadır. Bəli. Daha sonra o qardaş da, o əmlakçı daha ona zəng vurdu, cavab vermədi. Ha, ortada özümüz gələk. Xırdafara söhbətlər var yəqin. Özümüz eləyək də bunu. Açıq danışaq da bizim. Əmin deyir ki, makrelə pul nə verdik ki? Bəli. Bizim deyirlər. Nə verək? Bax siz də verəcəksiniz. Bəli. Hə, niyə verək? Bir də onlar bunu qırasın. Bəli. Hə. Deyir ona pul verməyə, özümüz həll edək. İndi siz bu məsələyə necə baxırsınız? Bax mən hardasa bu məsələyə belə baxıram. Bax belə. Yaşamda onu girən tanıdım. Girən içəri, bəyənsəz pulu verin götür. Bəyənsə götür. Buyurun, buyurun. Keçin içəri. Bir tərə gözlüyün görmə, gözlüyün görmə. Siz nə həyatsız adamlarsınız. O nə deməkdir? Kişisiniz. Mənə dediniz gedim arvatla məsləhətləşim. Halallıq yaxşı idi. Bu nə nömrə ötürürsünüz? Gəlirsiniz, belə şey olar. Yo, yo, bu yo. Gözəlliyində gözəl sizə ev göstərirəm. Bu işdə gərək halalçılıq olsun. Yox, yox, yo, mən qardaş halal adamam. Mən demişəm ki, onun taksi pulusuna gün verəcəm. Ayıb olsun sizə. Aqsaqqal, sənə lap ayıb olsun. Bu da bizim aqsaqqalımız. Düz deyirdi, bu da mak verdi. Mən sən dedim halalçılıq olsun. Dedin, gəl, gəl, bunu ötürüyor o tərəfə, gəl özümüz danışaq. Baba, bunu istəyirdin, söz götürə, bunu istəyirdin. Bir dənə çərəz məlim, bir dənə bunu olar. Buyur, buyur, qardaşım, buyur. Mən sənə dedim, ha? Mənim gün... Mən sənə dedim, ha? Mənim üçün heç fərqi yoxdur. Yavaş vurun onu. Yavaş vurun. Məllim, mən kətdə bütün hindüşqalarımı satıb, qardaş oğlu ilə istəyirik ki, pulu əmlak həyatızdıraq. Nə deyirsin? Bizdə villalar, bağ evləri, obyektlər, mağazalar. Bizdən büdcənizə uyğun hər qiymətə daşınmaz əmlak əldə edə bilərsiniz. Onda belə edək, biz gedək bir dənə baxaq, görək hansını seçirik. Turan gedək məhəl. Gedək. İndi getdiyimiz evə sanışaq ki, eviyyəsi ilə kontakt yaradaq. Maklere deyək ki, bəyənmədik. Sərisi eviyyəsinə zəng vuraraq. Əmə, o halallıq olmadı, bu kişilikdən də öl. Mənə kişilik dərdir, örgədəcək sənə. Gör səni hara gətirmişəm. Viona meybil salonuna. Bax, burada istədiyimiz meybilləri biz ala bilərik. 18 aya qədər faizsiz kreditlə. Özə 2 ildə karantiya. Bunlar hamısı bu Viona meybildədir. Daha qaynana yeni evlənənlərə, bütün meybillər ambar qiymətlə. Ad günü olanlara da şəxsiyyət vərəqi götürdün, gəldin. Geçən bir də gülümsəyib şəkil çəkdirirsən, səhifələrində paylaşırlar, sənəsini indirim eləyirlər. Gəl görüm. Gəl ay mənim bezdeluşkam. Gəl girək içəri. Aşkım bezdeluşka nədir mənə deyirsən? Ha bezdeluşka da yəni ki qızla bərabərim. Hə. Da qızla bərabər. Gör səni hara gətirmişəm. Viona meybil salonlar. Gəl istədiyin meybilə barmağımı qoy, alım da sənin üçün də. Sənin canın üçün. Gir içəri.
Gir içeri. Deyirəm bir dana kaynanam gəlib mənə burada tutmaya. Bunun için Mabel alam, köçəm bulağın bağına da. Gəldim ay, bez deyil uşkam, gözləm. Belə mürkamaya, sən canım, seçdünsə tez pılımı verək, alaq qaçaq. Bizim sən necə olmalıyıq bir dəqiqə? Seçdik, aldıq, qaçdıq. Seçdik, aldıq, qaçdıq. Elə rahat gəzirsən, elə bir gün ki, uşağımızsa Mabel axtarırıq. Özümüzə alırıq, biraz tələs də. Aşkım, gəzirsən deyəndə... Da. Nə olar, buradan çıxanda gedək də biraz şəhərdə gəzək. Şəhərdə? Şəhərdə gəzmək? Xəstəsən. Necə ilə gəzmək? Biz şəhərdə gəzsək, bu divanlarda kim oturacaq? O divanda kim oturacaq? Gəzmək zəd yoxdur. Bir də eşidirsən, qlamurnaya. Belə bir şey yadıma düşdü. Bu mebeli adətən qız evi alır da. Bu mebeli mən niyə alıram, sən al da. Ay, mənim ah kətəm. Gənə başladın, ah kətəm. Bəs bu qız evi bu qədər əziyyət çəkib, məni dünyaya gətirib. Hə? Biraz da sən əziyyət çək də indi. Bu sözlər də mənim cibimdən pulları çıxardan. Bu sözlərə görə əriyirəm də mən. Heç nə problem yoxdur. Nə deyirsən, elə deyiləyək. Bu nətərdir, bəyəndin bunu? Bunu alaq. Bunu bük. Buyurun. Çox üzr istəyirəm. Belə ailə işinizdə qarışmaq kimi olmasın. Bu yezdənin xəyanəti dayanmır ha. Mən sizin yerinizdə olsaydım, yəni bir şey fikirləşərdim. Mən görmüşəm də, siz onun üçün nələr eləməmsiniz. Bax, gül kimi toy elədiniz. Onun toyunda gedən o xonçalar var idi. O xonçaların içindəki brend alt paltalar heç yadımdan çıxmadı. Elə brend alt paltarını geyinən yezdən xəyanət edərdim. Mən istəyirəm sizdən. Mən 4-5 manatlığını geyinirəm, onu öyrədək heç var. Sən də ki, o alt paltarı yeri deyindi, gəl görməyin. Siz də maraqlı şeylərə qulaq asmaq istəmirsiniz, ötürürsünüz. Ay, mənim çöl doğuşanım. Bilirsən, nəyi təsəvvür eləyirəm? Deyirəm, öz evimizdir, məsələn, sizin evdəyəm də, uzanmışam kravatda. Sən də mənim üçün çay gətirirsən. Təsəvvür elə. Yalnız da təsəvvür edeyim onu. Bunam. Gör, utanmır. Çekil. Oy. Neyiniz hala? Tam. Ayıp da. Uzanı be. Keç de. Ayağa girirsen. Ay, gürəkən. Toplanır abi. Ay, bez abırlı gürəkən. Bez kraska. Bez abırlı, hə. Utanmırsan sən, yenə demək, tutdum səni, zaraza, tutdum səni, zaraza. Bir də gönlüsü pək olsa da. Tut səniz var. Buna xəyanət deyirsən, mən müdürmə, o cürlə kişiyə bu nə hərəkətləri sən edirsən, sən üçün ev aldılar, maşını alıblar, nə bilmi, toyunda sənə konçada bahalı-bahalı alt paltaları yətirdilər, qardaş, hər keyfi brend geyinirsən, ayıbdır ya. Mən olsaydım sən yerim, o qızı mənə versəydilər, mən bilsən necə? Yəni, mən heç brend-mrend heç də istəməzdim. Bütün gün onların yanında olardım, onlara sadiq olardım, məsələnsində. Xəstə krolik. Nə? Xəstə krolik. Kronik nədir? Yeyitullar, hə. Yəsə kişisən, mən bilmirəm, mənim qaynanam budur yoxsa sən. Nə istəyirsən mənim? Sən vuraram mən, qaynana, beyir mənə vuraram. Sən də bir dənə qayma masma qoysa, o deyim də nədir, nədir öldü. Hə, de. O mənim qüliyyət elədiyim qız da öyle. Hə. Qüliyyət elədiyim qız da öyle. Bu uzatdır, hə, tanımaz, o xalam qızıdır. Hə, xalam qızıdır. Yalandan danışır. Bunun xalası qızlarının ikisini də mən tanırım. İki dən xalan qızı yoxdur. İkisini də mən tanırım. Yadındadır. Bir dəfə dəniz qırağında gəldim, görüşdü. Ya, gördüm səni. Dedin ki, xalam qızlardır. Mən də bilməmişdim ondan qabaq. Onların patbot eləmişdim. Ay, yürüyün. Yetişmişsən. Ya da sonra dedin xala qızı. Bir dəqiqə. Utanmırsan, sən yalan danışırsan. Xala gil nətərdir. Sən nə danışırsan? Nə danışam, deyim, xala nəfərdir? Mən sən xalan qızıyam? O da ölsən, mən nə bilim, mən qarışdırdım. Sən deyirdin deyən ki, arvadım da deyir ki, bizdə alınmır, sərbəstsən, get kimlə istəyirsən, evlənsən, deyirdin bunlar. Dedim, mən dedim, mən edim, indi alınır. Sən necə yalancı adamsan? Xala nəfərdir? Necə yalancı adamsan sən? Geç o yana da, yalancı. Sancalım, xalama salam deyərsən. Mən heç yalan danışmaqla aram yoxdur şəxsən. Bir şey olan kimi, sən olsan, bu da elə vurur, elə vurur. Elə bir atam məni sigeyi çəkən yerdə tutub. Biraz yavaş vurur da, qumur da. Nə vururum sənə? Danışmağa da dili var.
Zehirmar da. Onda zehirmar. Onda şirin çay içmedin. Ben. Dişlerin hamsı deşik deşik idi. Dedin ki dişime dair ağrıyır. Biz ne dedik? Senin o iyilenmiş pis dişlerine, deşikli dişlerine ne dedik? Vinir eledik. Vinir. Gözüne girsin vinirlerin bir. Şimdi sen hemen o vinir dişlerine böyle gülürsen gelirsen burada kıza evlenirsen burada. Yok, senle sen bizimle düşüncem abi çoğlan kimi. Zaraza. Mən ağzımda bir dənə plomlu iş var. Onu nəsə vaxt edirəm, eləmirsiniz. Amma görürsünüz, o sizə qiymət vermir. Hələ gəlir gətirdim prasinə. Nə olub? Hə, çıxar gəlmə. Çıxart. Bir şey olaş mənə. Soyun, ver bura. Ver olsun. Darıxma da. Ver. Sən də yemiş tutar da. Ver. Soyun da. Yazı bir dəqiqə soyunum da. Tut bunu. Soyun da. Bir şey olaş mənə soyun. Evə nə ilə gedəcəm? Vəssalam da. Bir şey olan ki böyle pencəyi ver, şalvarı ver. Gel, aldım gene paltarı. Hamısını eləyən o xəstə kenguru idi. Hopuna hopuna gəlir, o qaynanamı da qızışdırır, qaynatamı da. Nə ayrım mən? Qaldım Krasina ilə. Heç nə. Məcburam girəm bu Turetski mebelin içinə gizlənəm. Müştərilər geçsin, sonra çıxaram da. Neyin, belə gezmək ola? Bir abur oldu. Əcəb bir abur oldu. Səxavət müəllim, necəsiz? Oy, Ədalət müəllim, hoş gördük sizi. Necədir vəziyyət? İşlər biraz ləngir, amma narahat olun, iş gedir yəni. Mən də qanamayımda. Siz bir tərəfdə məni sıxırsınız, amma unudursunuz ki, mən 8 illik natəmam orta məktəb tutarmışam. Bu buydu, Upside mağazası sizin qulluğunuzdadır da. Bak, ürəyin hansı kitabı istəyir, hansı dəftər istəyir götür. Özü də burada, 4 kitab alırsan, 3-ünün pulunu verirsən. Ağırdır da, o qədər kitabı gəzdirmək. Gör, nə qədər iş var burada. Bizim İzə Nəşriyyatının istehsal elədiyi kitablar var. Nə gözü ağrıdır, nə də ağırdır. Mənə görə narahat olun, mən işin üstündəyəm sağlıqda. Sənəkar, onsuda bir gün gec gəlmişsiniz. Mən də biraz yuxum gəlir, dedim. Elə bir qafiyyə atın ki, elə ki, mən gedim yatım da. Məlim, sənə sizin şərəfinizə gözəl bir dənə meyxana fikirləşmişik. Çox əla bir dənə, çox əla qafiyyədir. Bu qafiyyə ilə inanmam ki, bizi bu günləri yatmağa gələndə sevindirəksiniz. Biz də sevindirib yatmağa yola salacaqsınız. Başa düşmədim yenə, deyin yenə. Gedək bir dənə məlimin şərtinə gözəl bir qafiyyə ilə. Yeni trend gəlir, trend gəlir yeni. Ala şən günüm, şən günüm. Aç kapını, mən gəlim. Şən günüm, şən günüm. Aç kapını, mən gəlim. Şən günüm, şən günüm. Aç kapını, mən gəlim. Ay göyərtilər içində sevirəm mən anəni. Arba çıxıb gedibdi, çağırmışam dayəni. Anadın olundan bəri sevirəm meyxanəni. Sən ıslabardan dinən, mən bədahətən gəlim. Sınavardan dinən, mən bədahətən gəlim. Şən gülüm, şən gülüm, aç kapını, mən gəlim. Şən gülüm, şən gülüm, aç kapını, mən gəlim. Həmişə xoşum gəlibdi, şeiriyyatdan, qəzəldən. Mən həmişə demişəm, pul artıqdı əzəldən. Qanlı bir şeyəm, seçilmirəm gözəldən. 5-10 manat pul verin, mən renkaya təngəlim. 5-10 manat pul verin, mən renkaya təngəlim. Şən gülüm, şən gülüm, aç kapını, mən gəlim. Şən gülüm, şən gülüm, aç kapını, mən gəlim. Götürmərəm hər sözü, sıxaram mən qarnıva, ənimdə var.
var çengeli, soxaram mən qarnıla. Əlimdə var çengeli, şəngülüm, şüngülüm, aç qapını mən gəlim. Şəngülüm, şüngülüm, aç qapını mən gəlim. Həmişə itə də olub borcumuz, bizim həyatda həmişə itə də olub borcumuz. Bizim hər şeyimiz var idi, bir dənə yoxdur donuzumuz. Biz sənin toyuqların, sən də bizim xoruzumuz. Miya, məlim, tök tabağıma dən gəlim. Yatdı bu, siz gedin. Necə gedin, ney bacı o? Yatdı. Allah necə yatdı deyəndə ki, mənim qardaşım, əzə bə şəngülüm şüngülüm qafiyəsi fikirləşəndə və bilmirdim bu yatacaq. Neyinim indi o yatsın? Sən gövədə bəlkə bir dən Məlik Məmmədin nağılından da bir dən qafiyəcəkdim. Yatacaqdım, nağıldan. Məlkə oturaq gözləyə durar da, daha bu... Nə bilim o, Allah, şəngülüm şüngülüm o yeti yatdı, nə vaxt durasa, mən nə bilim. Mən neyinim, mən ovcumu inəmişdim ki, o şəngülümdən sonra yatacaq, neyinim indi? Mən bunu necə gözləyim, mənim dərsdən yenə iki gün mənə qayıb yazırlar, mən... Künlümə getmirəm dərsən. Hacı, bəlkə sən özün bir işləmişdən verəsəm. Çünki mən bir köpü də yoxumdur. İnansın, işıq pulu da üç gündür gəlir. Yox, məndə də yoxdur. Yaxşı, onda bir dənə bizə metro kartı verə bilərsinizmi? Gələn dəfə mədəm çağırandı, onu gətirib verərik sizə. Mən metro kartı istifadə eləmirəm, mən maşını sürürəm. Hacı, sizdə maşın var? Da, konechno. Bir dənə mən Alataviyyə ata bilərsiniz, xayk eləm. Yox, mən necə qoyum burada bunu? Yox, mən özüm gedərəm, belə bir şey deyil, nədir burdan 8 kilometrdə. Prosa, əhqabını internetdən sifariş verdim, 42 göndərin. İndi mən anlaşılmamazlıq olub, 24 göndəriblər. Bazı evdəki əhqabını çıxarmıram, barmaqlar belə pərtimlənir. Düz yarım saatdan, yoldaşım belə dartır ayaqlarım ki, biraz əvvəlki formasına qayıtsın. Siz səsküyə eləyirsiniz, indi oyanacaq. Zəhmət olmasa, cidiyyat sudur. Mən zəhmət olmasa oynayacaq yerinə kimi başa düşdüm, ondan sonra... Deyək ki, su da deyək də, ne deyəcəm, Sən deyəcək, nəsə dükandan alın, gəlin. Heç olmasa bir dənə daş maşını zəz olsaydı, mən atardı 20 yanvara kimi, oradan nənəsə gedərdim, ayaqla gedən biləm mən. Məndə yəni yaxındır, məndə sürəxandır, gedək. Nə günə düşdü yalara.